üç gözden ibaret. Avasor folklor grubu yarattım. Ağ gül, kırmızı gül, bir de sarı gül. Talış dilinde avasor bahar demektir. Yazın gelişi, bayramın gelişi. Hara gedirdimsə, həmin kollektiv mənimlə olurdu. Kakavaz kəndində də həmin o kollektiv inkişaf eləyərək artıq 6, 8, 10 qıza çevrildi, 12 qıza çevrildi. Müəyyən tədbirlərdə, rayon tədbirlərində də iştirak eləyirdi. Bizim avasor folklorunun kollektivinin repertuarı çox zəngindir. Əkin nəğmələrindən başlayır. Bizim tərəflərdə əkincilik, əsasən çəltikçilik çox inkişaf eləyib də. Demək, əvvəl çəltiyi əkəndə mahnı oxuyurlar. Alolam, marze, marze, abuylim, boloş, barze. O aşkı bun, abuylim, boloş, barze. Aykırın, aykırın. Cizba, cizba. Bana en başta kineyi yok, en aracım bu kanım. O kafçama işler noğun ağa kineyi. Aykine, Samira, buy. Kine fiyat, dostu ve yakine dosun. Dostu ve kine dosun. Yagin işte, halat iş bir de. Ay kine Samira buy, kine halatı bıda.